Putin İlham Aliyev'in dostudur. Hı-hı. İlham Aliyev de Putin'in dostudur. Putin Azerbaycan'ın düşmanıdır. Bu Mir Mahmud'un fikridir. Subyektif fikirdi ama koyun ortalığı bakın bütün ardıcılığını. Yani onlar her şeyi hesaplayırlar. Bak onların adamları Çelenteryan Lavrov da diğerleri de her şeyi hesaplayırlar. Hatta gedişleri hesaplayırlar. Hatta rəqəmləri hesaplayırlar. Ama bugün bence İlham Aliyev daha çok Erdoğan dostu bakı. Şimdi ben yani o hesta Azerbaycan Türkiye birliği var. Ha, bu dostu daha derinli. Yani İslam daha derinli. O farklı. Ama bir simbolik şey de var. 1960'a cevabı da Erdoğan, Cenab-ı Erdoğan Azerbaycan'a gezdiğinde Füzuli Aeroportu'nun açılışına gelende açarları gösterdi. Çünkü indiye kimi değiller ki Qarabağ'ın açarı Moskva'dadır. Deysen Erdoğan da bütün hamıya gösterdi ki açar bizim elimizdedir. Yani Türkiye'nin elindedir. O da bir simbolik cevabıydı 1960'a sizce? O da olsun bu cür kabul edeyim. Mən ümumiyyətlə özümüzün ve dostlarımızın hakkında da deyilən xoş sözlərdə polemika etmirəm. Və apelentli də etmirəm. Onu bir mənalı da qəbul edirəm. Amma orada açar axı Füzuli beynəlxalq hava limanının açarıydı da. Amma çox təəssüflər olsun ki, orada əsgər orada iştirak eləyirdi məsələn. Azalın prezidenti. Nədir onun adı? Adı nədirsə belə. Orada biraz bığ məsələsi də ortalığa çıxdı. Onu bilmirəm. Birinci dəfə belə zarafat gördüm. Dövlət başçısına açığı deyim ki, bu çox belə qəribə zarafat idi məsələn. Yox, əslində onun deyildi ki, sən buralı deyilsən, sən burada olmalı deyilsən. Sən buralıq deyilsən. Bu dövlət ərkanında onun yeri yoxdur. Yani o zarafat isyan ona göre. Yok, ben zarafatı təzə bilmişim. Siz de yakın təzə bilmişsiniz. Efirde gösterdiler. Bir vaxtı gördüm ben. Təzə bilmemişim. Ben efirde bakmamıştım. Ben iki gün bundan qabaq, bir gün bundan qabaq sosial şəbəkədə paylaşanı gördüm ki, yani belə bir işarədir filandı. Ve bugün efir sosial şəbəkədir. Aydındır. Yakın deyib ki, sən axı kişilər məclisində sənin nə işin var?